Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli izleyicilerimiz, Hayatın Ekranı 14 TV nefrində mübarək Ramazan ayına həsr olunmuş İlahi Ziyafət proqramının növbəti buraxılışında hər birinizi xoş gördük. Bizim bugünkü mövzumuz Ramazan həqiqi vəhdətdir. Qonağımız isə ilahiyatçı Kamran Dadaşzadədir. Kamran Bey, xoş gəlmişsiniz. Çox sağ olun, Allah köməniz olsun. Var olasın. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizə minnətdarlığımızı bildiririk. Mən təşəkkür edirəm, çox sağ olun. Nə tarixsi. Ramazan ayının mübarək günləri insan üçün, bəşər üçün, müsəlmanlar üçün, möminlər üçün həmişə bir fürsətdir. Həm şəxsi inkişaf üçün, həm Allaha doğru gedən yolda, həm bir-birlərindən vəhdətdə. Elə istəyərik bu mövzumuzu bu səpkidə müzakirə edək. İlk sualımız elə bundan ibarət ki, bir növ, bu mübarək Ramazan ayının sonunda insan özündə nələri təftiş eləməlidir elə bu ayla bağlı? Bismillahirrahmanirrahim. Əlbəttə ilk öncə həm bizi izləyənlərə, həm də sizlərə salam deyirəm. Allahın salamı ilə hər birinizi salamlayıram. Və dəvət üçün də xüsusi təşəkkürümü bildirirəm. Belə bir fəzilətli günlərdə, fəzilətli günlərin sonlarında imkan yaradıldı ki, bir neçə kəlmədə biz də bu barədə söhbət edək. Əlbəttə, sual ki verildi, insan Ramazan ayının sonlarında ki artıq bitir, sona çatır, özünü təftiş eləməlidir, özünü yoxlamalıdır. Bəli, biz həqiqətən də biz bərəkətli bir günlərin, fəzilətlərlə dolu olan bir ayın içərisində idik və həqiqətən də insan bu sualı özünə verə bilər. Mən görəsəm, bu ayda nə qədər faydalandım? Nə əldə elədim bu ayda? Bu sualı insan özünə verə bilər. Çünki bu ay bütün o fəzilətləri ilə yanaşı, bütün o bərəkətləri ilə yanaşı, bu ayın içərisində Allah xüsusi bərəkətli günlər də qərar vermişdi bizə. Məsələn, xüsusən Qədir gecələri barəsində elə həm Quran-ı Kərim ayətləri olsun, həm hədis-i şəriflərdə olsun nə qədər sözlər gəlib. Məsələn, elə əsas bizim qaynağımız Quran-ı Kərimdə Qədir gecəsi barəsində məlumdur da, Allah Quran-ı Kərimin nazil elədiyi zamanlar. Bəli. Təsəvvür edin, İnnə ənzəlləhu fi leylətul qədr və mədra kəmal elədir. Leylətul qədr xayrun min əlfi şəhər. Əsas da məsələ bu idi. Bəli. Yəni, bu ay və bu gecə xüsusən, nə deyim, min aydan daha fəzilətli bir gecədir. İndi yaxşı, mən bu ayı gördüm və bu ayın içərisində bu günü gördüm. Bəli. Bu gecəni yaşadım. Yəni, bu gecədən nə əldə elədim? Bu mühüm məsələdir. Məsələn, bu təftiş ki deyirik, bu belə deyək də hesablaşma. Bu hesablaşma ki deyirik, bu təkcə Ramazan ayına da məxsus deyil. Məsələn, ustadların, əxlaq ustadlarımızın məsələn, kitablarında bunların danışıqlarına baxdığımız zaman görürük ki, onlara deyirlər, bu hesablaşma, bu təftiş insan üçün hər gün olmalıdır. Yəni, nəinki bir ay bitsin, sonra mən başlayayım. Bir il bitsin, mən başlayayım. Məsələn, gecdir də. Məsələn, bir ilə mən nə bilirəm, nə olacaq? Əlbəttə, fürsət əldən vermək olmaz. Əhsən, fürsət əldən gedər. Amma bir gün ki tamamlanır, o özü də bir Allahın bizə neymətidir, lütfüdür də, mən bu gecəni tamamladım. Bəli. Bu gecənin sonunda bizə deyiblər ki, bir araşdırın. Görün, elə neynəmsiniz? Yəni, bu günü siz necə keçirmişsiniz? Bu günün içərisində sənə fayda verən nələri elədin? Ki, o sənin həm dünya işlərinə fayda verir, dünyayı abadlaşdırır. Həm də əsas məqsəd nəyim, biz üçün, iman əhli üçün nədir? Ahirət məsələsi. Yəni, biz artıq anlamışıq ki, Quran da buyurur da bu barədə, bu dünya həyatı əyləncə, oynancadan başqa bir şey deyil. Və in tu'minu və tətəqu. Və in tu'minu və tətəqu. Əgər iman gətirsəniz və təqvalı olsanız, yutikum ucurakum. Allah sizə elədiyinizin müşafatını verəcək. Bəli. Biz buna iman gətirmişik. Bəli. İndi təsəvvür edin, bu insan, həmin o bir insan, elə özümüzü deyil, birinci elə özümüzü, niyə başqasına da, özümüzü danışaq da. Mən bir günün sonunda baxıram, görürəm, həqiqətən də mən bu günün sonunda həm dünyama, həm ahirətimə faydalı bir iş görmüşəmsə, bəli, hə. Bu, bugünün naliyyətidir. Bəli. Onun üçün də Ramazan ayı xüsusən bitən zaman insan bunu sual verməlidir özünə. Baxın, İmam Rıza əleyhissalamdan bir hədis-i şərifdə buyurur ki, İmam buyurur ki, mən həsəbə nəfsəhu rəbihə. Kim öz hesabını aparsa,
Yəni kim özü ilə belə deyək də hesab aparsa ki, mən nə etmişəm, mən nə edirəm ümumiyyətlə, bu günüm necə keçdi, bütün bu hesabatları aparsa, deyir o rabihə, fayda görər ondan. Və mən qafilə ənha, xəsirə. Deyir, kim bundan qafil olsa, kim bunu etməsə, o xəsarətdə olacaq. Və mən iqtəbara əbsara. Bu da çox bir gözəl deyir, ibrət götürən şəxs bəsirətli olar. Yəni, dünya zaten başdan ayağa bir ibrətdir. Qur'an-ı Kerimimiz də bizim əlimizdə olan müqəddəs kitabımız başdan ayağa bizə ibrətlərdən danışır müəyyən ayətlərdə. Və insan bu ibrətlərə baxıb, elə ibrət də götürməlidir. Və bu ibrətləri götürəndən sonra özün başlama aldığı neyinəməyə, təftiş edəməyə. Mən həqiqətən də bu ibrətlərdən nə qədər faydalandım. Və xüsusən də Allahın bizə bəxş elədiyi, lütf elədiyi bir ömür, bir həyat neyməti ki var əlimizdə. Bu, qiymətli olan bir sərmayədir. Həqiqətən də bizim əlimizdə olan, belə deyək, demək daha düzgün olar ki, ən qiymətli əlimizdə olan bir şey varsa, o da bizim nədir ömrümüzdür. Bəli. Bundan qiymətlisi yoxdur. Çünki bu bitdisə, bu getdisə, da bu qayıtmayacaq. Əlbəttə. Nə qədər ki, əlimizdə bu şans var, Allah bizə bunu nimət olaraq verir, onsuz da buyururlar ki, nədir? Siz özünüzlə hər daim neyin? Haqq hesab edin. Haqq hesab edin, bəli. Çünki belə deyək də, adı bir ticarətlə məşğul olan, bir işlə məşğul olan, görürsünüz nə qədər o işində hesab aparır. Bəli. Mən bugün hara nə verəcəm, kimdən nə alacam. Baxın da, nə qədər bu işlə. Çünki nə üçün bunu edir? Zərər ziyanın qarşısını almaq üçün, xeyri üçün. Nə üçün insan bu qədər hesab edir? Satım, alım, heç nə hesab atamam. Yox, əgər bunu etməsəm, sabahları bir ziyan məsələsi ortalığa çıxar. Müflis olaram. İndi təsəvvür edin, indi bu müflisdən sabahları qurtulmaq olar da, belə deyək. İndi bir müflis olum, sabahları bir yerdən başqa yerdən qazanaram. Bu imkanat var. Amma insan təsəvvür edin, bu yoldakı Allaha tərəf getmək istəyir. Allaha qovuşmaq istəyir. Nəticədə bunun müqabilində sabahları qiyamət baş verdiyi zaman, məhşər baş verdiyi zaman sən xoşbəxtlərdən olmaq istəyirsən, mütləq sən bu hesabatı aparmalısın. Kiçik bir ticarətdə, kiçik bir işdə, məsələn bir nəfərə belə deyək də, adı bir 5 manat birinə pul versə, deyək ki, bir şey al, o gedib bir şey, istədiyimiz bir şey alıb gətirəndən sonra bizə, biz hələ bax, bunu hara verdin, bu 5 manatı hara xərclədin, bunun nə qədər bir hesabını aparır, amma çox əfsuslar olsun. Bəzən ömür gedir, baxın, mübarək Ramazan ayda gəldi, getdi, gələn illəri o qədər əzizlərimiz var idi ki, məsələn, keçən illəri olublar, bu gün görmədilər. Bəli. Məsələn, indi biz üçün də bu ola bilər də, bu mütləq. Bu rəhmətin içərisindən bir an fikirləşmək lazım ki, bu rəhmət də məlməndən çıxır ha. Bəs mən nə qədər bundan istifadə elədim. Və onun üçün də bizə buyurulan budur ki, bu fürsətlərdən istifadə edin. Bu fürsətlər ola bilər ki, bir də sizin əlinizə keçməsin. Və xüsusən də bizə buyurulan budur ki, bu ay həm də bilirsiniz də Quran-ı Kərimin ayətində Ya yuhəllədinə əmənu kutubə aleykumus siyamu kəmə kutubə aləllədinə min qablikum. Sizdən iman əhli, sizdən qabaqçılar da vacib etmişdi. Tək siz deyilsiniz də yəni. Əlbəttə. Sizə də vacib edirik. Bu da əsas nöqtə bu idi. Ləalləkum tətəqəkum. Siz orucdan təqva əldə edəcəksiniz. Bir günlər mən nə qədər təqva əldə edəmişim? Ay bitir. Təqva libasını geyinə bilmişəm məyilmə. Yəni, mənim əlində təqva libası varmı? Çünki orucun Allah bizə vacib edəndən sonra buyurur ki, sizdə təqvanı əmələ gətirmək istəyirəm. İstəyirəm ki, siz artıq bir ayda nəzarəti almışdınız əlinizə. Zatən şeytan da yoxdur ki, sənə müdaxilə eləsin. Yollar, qapılar hamısı açıq. Sən bu təqvanı qazana bildinmi? Çox mühüm məsələ. Yəni, bu insan bu sualı gərək özünə versin. Və Allahın bu il açdığı bu qonaqlıq, bu ilahi ziyafət qədər artıq bitmək üzrədir. Allah açmışdı. Bütün yerin, göyün qapıları üzümüzə açıq idi. Allah bunu biz üçün açmışdı. Və bu günləri son gündə olsa belə, bir gündə qalmış olsa belə, gərək tövbəni etməyə yaddan çıxar. Bəli. Çünki, baxın, Quran-ı Kərimdə Allah Təhrim Suresində bir ayətdə buyurur ki, Yə eyyuhəllədinə əmənu, ey iman gətirənlər, tubu iləllahi təvbətən nəsuha. Deyir ki, ey iman əhli, tövbə edin, özə nəsuh tövbəsi edin. Bəli.
İmam Sadık Aleyhisselam bir hədisdə buyurur ki, nəsuh tövbəsi o tövbədir ki, insan bir günahdan tövbə etdikdən sonra bir daha həmin günaha nədir? Qayıtmamağı söz verir. Yəni nəsuh tövbəsi budur. Mən günahı etmişəm, bilirəm, boynumu alıram. Günah eləmişəm, səhv eləmişəm. Amma ya Rəbbəl aləmin, üst tuturam sənə, sənin bu rəhmət ayında səndən bağışlanmaq istəyirəm və nəticə nədir? Allah daim mən bu günaha qayıtmayacaq. Bəli. Və bunu dildə demir, amma təksə. Nəsuh tövbəsi budur ki, mən artıq tam şəkildə daxilən bunu nədir? Öz içərimdə həll eləmişəm. Bəli. Ki daim mən günah eləməyəcəm, günaha tərəf getməyəcəm. Və həqiqətən də elə bu sualın elə bununla da yavaş-yavaş tamamlayaq, çox vaxtı almayaq. Təsəvvür edin, biz tarixə baxırıq. İndi sizlər də neçə illərdir eşidirsiniz, alimlərlə bir yerdəsiz. Təsəvvür edin, onların da dillərindən bu sözləri eşidilib. Məsələn, tarixdə bəzən son anda hidayət tapan insanlar olur. Bəli, son anda. Bəli. Artıq bu son nöqtədir. Uçurumun kənarındadır. Bəli. Amma lütf Allahdandır. Allah qapını açır. Sən əgər bir addım atanda o qapı zatən açıdır. O da sənə tərəf yaxınlaşır. Baxın, tarixdə Həzrəti İmam Hüseyin Aleyhisselamın Kərbəla hadisələrində Hürrün məsələn, misal məşhur insandır. Bəli. Son anda hidayət tapır. Və çox var, çox misallar buna demək olar. Bəzən də biz bunu bəlkə öz yaşadığımız cəmiyyətdə görmüşük. Bəli, əyanı olaraq. Əyanı olaraq, mütləqdir də bu insanlar olublar ki, həqiqətən də deyirsən ki, bu insan day düzəlməz. Hı-hı. Əslində bu yaxşı söz deyir, bir insan düzəlməz. Təbii ki, necə yəni, bugünün düzəlməz? Sabahını bilmək olmur, necə deyirlər. Hə, bilmək olmur ki, bəzən elə insanlar olublar tarixdə, o insanlar gələcək ən fəzilətli insana çevriliblər. Halbuki o insanlar günah bataqlığında boğulan insanlardır. Bəli. Onun üçün da bir hədis yadıma düşdü elə bu söhbət əsnasında. Əhl-i Beyt əleyhissalamdan, əyinmədən, məsumlardan gələn bir hədisdə belə buyurulur ki, Allah öz dostlarını bəndələr arasında istədib. Bəli. Yəni biz bilə bilməliyik bilinləri. Kimdir Allahın dostu? Bəzən, baxın, o libas ki var, möminlik, ibadət libasını insan əlinə geyinər, amma onun içərisində bir şey olmaz. Bəzən də bizim heç üzündən, simasından belə deyək də bu mömin olmaz. Məsələn, bu cür niyyət kestiyimiz adamlar var ki, onlar həqiqi bəzən möminlər olurlar. Bəli. Onsuz da əyinmə buyurur ki, Allah öz dostlarını bəndələri içərisində gizlədir. Bəndələrlə rəftar elədiyiniz zaman, bəndələrlə üzbəyüz gəldiyiniz zaman başqa bir hədisdə nə buyurur? Deyir, hər bir insanı, hələ İmam Rıza Aleyhisselamdan da o həqiqi möminin kamil ağla sahib olan insanın xüsusiyyətlərini gətirir. Bəli. İmam. Ondan xüsusiyyət, onuncu nə idi İmam buyururdu? Deyir, bilirsiniz onuncu nədir? Onuncu budur ki, sən gördüyün hər bir şəxsi özündən üstün tutasan. Bu inkişafdır həqiqətən. Həqiqi mənada. Onsuz da bu haqq hesab deyirik, təftiş deyirik ya. İnsan məsələn deyərdi ki, mən bir ay oruc tutmuşam da. Bəsimdir. Da mən çatdım. Kifayətdir. Mən çatdım Allahın ən yaxın bəndəsiyəm. Yox, deyir təftiş elə üzvü. Gör elə həqiqətənmi Allah deyəni sən elədin? Həqiqətənmi sən nədir? O yolda həqiqi addımlar ata bildin. Onsuz bəzən belə olur ki, biz deyirik ki, məsələn, bəzən baxın, bizim təsir qoymamağımızın səbəbi elə bu olur. Ki, məsələn, deyir ki, mən nə qədər filan kəsə təbliğ elədim. Mən nə qədər o əzizimə deyirəm ki, gəl bu yola, gəl Allah tərəfə, amma bu adam gəlmir. Bəli. Amma bir sualı birinci özümüzə verməliyik. Mən nə qədər bu yolda səmimiyəm? Allah səmimiyyəti qəbul edir. Təbii ki. Demir, ixlas. İxlas nədir? Səmimiyyətdir. Səmimiyyət. Mən nə qədər səmimiyyəm ibadətimdə? Əgər mən səmimi olsaydım, baxın, hələ o bəyəxki sözümüzə qayıdıram. Aha. Niyə görə İmam Hüseyin Aleyhisselam, niyə görə Allahın Rəsulü, bəzən bir dəfə onu görürdü bir nəfər. Bir dəfədən tamam həyatı dəyişilirdi. Kifayət eləyirdi. Niyə üçün bu belə idi? Bu sualdır, yaxşı bir sualdır. Əlbəttə. Niyə üçün bəzi adamları, məsələn, təkcə bu Məsum Aleyhisselamlarla da ki, onlar da zirvədilər. O yolu gedən alimlərin də bəzən, məsələn, məşhur bir hadisə baş verib, o hadisə yadıma düşdü, icazənizlə onu da deyim. Əlbəttə. Alimlərdən, böyük əxlaq ustadlarından biri Hüseynqulu Ağa Həmədani, işinimsiz, böyük ariflərdən biri idi. Məsələn, o bir gün Həzrəti İmam Hüseyin Əsəlamın hərəmindən çıxıb yol gedən zaman bir nəfər qarşısını kəsir ki, mənə niyə yol vermirsən? Aha. Bu məşhur Əbul Fərar
eşitmişsiniz da bunun hemen adamdı. Diyor hamı mənə yol verir, sən niyə vermirsən? Deyir, alim də başını qaldırıb baxır ki, bu nədir bu? Mən buna niyə yol vermədim? Belə deyir, yolumu gedirəm də. Sən çəkil, mən yolumu gedirəm. Bu da başı aşağı yolun gedir. Deyir ki, sən kimsən? Deyir, mən Əbul Fəraram, tanımadım məni. Mən o qaçaqların atasıyam, o qaçaqların başçıyam, uçuyam, beləyəm. O da qəşəy bir ona cavab, sual verir. Molla Hüseyin Qulağa Həmədani deyir ki, sən kimdən qaçırsan? Allahdan qaçırsan. Həzrət Hüseyindən qaçırsan. Həzrət Zəhradan, Həzrət Əlidən qaçırsan. Deyir, bu heç nə deyə bilmir. Söz o qədər təsir qoyur. Təsir qoyur, bəli. Sən kimdən qaçırsan? Allahdan qaçırsan. Rəbbəl aləmindən qaçırsan. Deyir, çox təsir qoydu ona. Deyir, getdi evinə. Neçə gündən sonra xəbər çatdı ki, bu dünyasını dəyişib. Deyir, molla Hüseyin Qulağa Həmədanı özü gəldi onun evinə. Deyir, həyat yoldaşı övladları ilə danışır. Deyir, bu necə oldu? Axır günlər necə olub? Deyir, bu hər dəfə evə gələndə, üstü başı belə bərbad gündə, kimləsə dalaşır. Belə də, bunun həyatı belədir. Keşməkeşli. Keşməkeşli bir həyat. Əhsən. Deyir, indi gəldi, bu səfər başqa idi. Bir gün gəldi və başqa idi. Deyir, gördü ki, heç nə demir. Düşdü evin aşağı hissəsi idi, zirzəmisi idi, hara idi. Deyir, biz uzaqdan baxırıq, deyir, öz-özünə belə deyirdi. Hara gedirsən? Kimdən qaçırsan? Kimdən qaçırsan? Allahından qaçırsan? Deyir, özünə bunu deyirdi, tövbə edirdi, Allahdan bax. Baxın, sonra dünyasını dəyişdi. Bəzən də onun tövbəsi bəlkə də qəbul oldu. Həqiqi dönüşə. İnsan düşünməzdi ki, o cür qaçaq müdahil olur. İndi biz də bu bütün ibadətlərimizdə, bütün günümüzdə və xüsusən də bu Ramazan ayının bu fəzilətli günlərində elə axırda bir özümüzə bu təftiş edək. Həqiqətən mən əgər dəqiqəmsə, həqiqiyəmsə, səmimiyəmsə, ixlaslıyəmsə, mütləq təsir qoyacaq. Mütləq insanlara təsir qoya bilməcək. Həqiqi mənada. Təşəkkür edirik sizə bu gözəl izahlarınıza görə ətraflı məlumat verdiniz. Kamran bəy, ən çox rastlanan hallardan biri odur ki, möminləri Ramazan ayının sonunda bir kədər bürüyür. Elə bunu bağlı sual vermək istəyir ki, bu kədərin səbəbi nədir? Əlbəttə, baxın, bu əslində bir növ sual elə özünü cavablandıran bir növ sual formasıdır. Necə? Həqiqətən də həqiqi möminləri mütləq kədərləndirilməlidir. Bəli. Ya bu mümkün ola bilər ki, həqiqi mömin ola bir insan və bu cür rəhmətlə dolu bir aydan ayrıla, sona çata bu ay, o insan kədərlənməsin. Çünki, baxın, insan mənəvi ləzzətlərin içərisində olanda, mənəvi ləzzətlərlə bürünən bir ayda, bürünən bir məkanda, çünki aləm artıq rəhmətin içərisində. Bəli. Və üstəlik də bir sualın içərisində bu söz var. Həqiqi mömin. Bəli. Deməli, bu həqiqi mömin bu neymətin içərisində olar, bunu içərisində duyur artıq. Tam şəkildə bunu dərk edir. Əlbəttə, mütləq o belədir. Mütləq bunu yenəyəcək, kədərlənəcək, kədər onu bürüyəcək. Biz elə, belə deyək də, hər bir halda, hər bir yerdə ki, bizə mənəvi ləzzət gəlir, o ləzzətdən biz qopmaq istəmirik. Hər zaman onun içərisində olmaq istəyirik. Baxın, onun üçün də məsumlardan gələn hədislərdə nə buyurulur? Deyir ki, kaş bütün aylar Ramazan ayı olur. Bəzən biz onu dərk eləmirik, yəni bu necə sözülür? Bəli. Çünki o rəhməti o qədər hiss ediblər. Artıq içərisilərində bu var, onun üçün də istəmirlər ki, bu ay bitsin. İstəmirlər bu ay qutarsın. Vücudları artıq o rəhmətin içərisindədir. Daxilən, hər bir halda nədir, onu dadırlar. Duyurlar o ləzzəti. Baxın, təkcə Ramazan ayı da yox, elə bütün hallarda baxın Həzrəti xanım Fatimətüz-Zəhraya, Həzrəti Əli ibn Əbi Talibə. Baxın, Həzrəti Zəhra barəsində səcdəyə, rükuya gedərkən o rükunun zikirlərini, səcdənin zikirlərini nə qədər çox atdığını biz görürük rivayətlərdə. Həzrəti Zəhra bəyəm istəyirdi ki, ona çox savab gəlsin oradan, onu zor edirdi. Bəzən insan belə başa düşür ki, Həzrəti Zəhra əgər zikri bir yüzə yaxın qaldırırsa, məsələn, rükudan, ayrılmaq istəmir rükudan, səcdədən, o çox savabı qazanmaq istəyir. Xeyr, bu deyil məsələ. Onlar o ləzzəti duyublar. Bəli. Allahla danışmaq, namazın Allahla görüş olmasını başa düşüblər. Bəli. Onun üçün ayrılmaq istəmir. Həzrəti Əli əleyhissalamın ibadəti olsun, rükusu olsun, səcdəsi olsun.
Veyahut da Hz. Aleyhisselam'ın bütün yaşantısı olsun. Neciydi? Tam Allah o rengine boyanmış bir yaşayış. Onun da bu həqiqi olan insanlar, həqiqi mümin olan, həqiqi Allah aşığı belə deyək olan insanlar heç vaxt istəməzlər ki, o mənəvi ləzzətdən ayrılsınlar. Və bu günləri də Ramazan ayı, bu bərəkətli ay, bu fəzilətlərin ən çox nədir? Toplaşan yeridir də. Aynı bu çıxdığı zaman mütləq nədir? Onlar kədərlənəcəklər. Təşəkkür edirik sizə. Çox incə məqama toxundunuz. Həqiqətən də Ramazan ayının lütfü, Allahın mərhəməti insana toxunarsa, həqiqətən ondan ayrılmaq istəməz. Ümumiyyətlə, Ramazan ayının sonunda biz bilirik ki, möminlər, inanclı insanlar fitrə zəkatı çıxarırlar. Və bu fitrə zəkatını biz möminlər arasında, insanlar arasında bir mənəvi yardımlaşma hesab edə bilərikmi? Bəli. Fitrə zəkatını mənəvi yarılmaşma hesab etmək olar. Çünki, baxın, biz 30 günlük və yaxud da indi 29 günlük bir səfərə çıxmışdıq. İlahi bir səfər idi bu. Mənəviyyətlə dolu bir səfər idi. Və bu səfərdə biz, məqsədimiz nə idi? Ruhumuz paçlaşsın. Bəli. Ruhumuzu paçlaşdıraq. Rəbbəl aləmin də bunu istəyirdi ki, biz bu ayın bu fəzilətləri ilə, bu ayın gəlişi ilə hətta deyərik ki, biz hətta Allah Ramazan ilə qabaq da, öncə də bir Şaban ayı, bir Rəcəb ayı da bulunsun. Amma indi gəlir Ramazan, onlar da bu hədəf üçündür ki, bizi Ramazan ayına hazırlasın. Bəli. Bizi bu aya çatdırsın. Ki bu ayda daha çox istifadə edə bilər rəhmətdə. Bəli, biz bu ayın vasitəsilə ruhumuzu paçlaşdırandan sonra bu ayın sonunda bir bayramlıq edəcəyik. Və bu bayramlıqda mallarımızı da paçlaşdırmalıyıq. Bəli. Malımız da paçlaşmalıdır. Bəli. Və onun üçün də bu həm bizim malımızı paçlayır, həm də Allah bizə bayramın da bir növ həqiqətini başa salır da belə deyək. Həm sən günahdan qurtuldun, özünü təmizlədin, həmçinin də ətrafdakılarını unutmadın. Öz maddi olan imkanından sənə nə qədər düşürsə, nə qədər imkanın çatırsa, o ailə üzvlərinin sayına görə neynədin? O maldan bir nəfərə kömək edir. Ya ehtiyaclı olan bir insana kömək etdir. Onun üçün də bəli, bu elə ibadətin də içərisində bir rızayət var. Bəli. Allah razılığı qazanmaq. Həqiqətən. O Allah razılığı olduğu üçün də biz onu mənəvi yardımlaşma hesab eləyə bilərik. Çünki burada biz rızayət qazanmaq istəyirik. Bəli. Yəni burada məqsəd heç nə deyil. Yəni heç nə deyil, yəni başqa bir şey yoxdur burada. Başqa bir niyyətimiz yoxdur. Niyyətimiz nədir? Rızayət qazanmaq istəyirik. Biz bayramlıq edirik və bayram günü də İstəyirik ki, hər kəs bayram eləsin. Təkcə biz bayram eləmirik. Ola bilsin ki, neçə gündür evində çörəyi olmayan insanlar var. İndi bizim bu qohumlarımız içərisində ola bilər, yaxın ətrafımızda yaşayan insanlarımız, yaxud da tanımadığımız bir insan da ola bilər. Amma gedib ona çatdığı zaman o da bayramlıq edir. Və bizim bu bizim həm bəyəx dediyimiz kimi ruhumuzu paçlaşdırdı, həm ruhumuzu paçlaşdırdı, malımızı, həm də bizə bir rahatçılıq verdi ki, bizim də əlimizdən bir nəfər nədir, çörək yedi. Təşəkkür edirik sizə Kamran bəy. Çox sağ ol. Bir sual həmişə hər kəsi maraqlandırır. Yəni həm möminləri, həm sadə inancıları, eləcə də adi şəxsləri ki, Ramazan ayına ehtiramları var və müəyyən mənada da riayət eləyirlər Ramazan ayının ədəb-ərkanına. İnsan Ramazan ayında əldə etdiklərini növbəti Ramazan ayına qədər əlində necə qoruyub saxlaya bilər? Bu da çox gözəl həqiqətən suallardan biridir və belə deyək, elə birinci özümüz üçün bunu istəyirik ki, kəş həqiqətən də bu qazandığımız və yaxud da indi ümid edirik də qazanmışıq, bəlkə heç müvəffəq ola bilməmişik, amma ümidimiz Allahın rəhməti nədir? Quran da buyurur ki, la təqnut min rəhmətillahi təala. Allahın rəhmətinə heç vaxt namid olmayıb. Və böyük günahlardan biridir ki, insan namid ola. Bizim ümidimiz var, biz qazanmışıq, əldə etmişik bunları. Hə, indi bu əldə etdiklərimizi, hətta o Quran kəndə bir ayətdə mən ca əbil həsənə fələhu əşrəm salihə ki var, kim bir yaxşılıq gətirib çıxarda bilsə. Bəli. Bu diqqət eləmək lazım. Əlbəttə. Mən ca əbil həsənə, kim o bir yaxşılığı gətirib çıxarda bilsə, fələhu əşru əmsal, ona 10 qat əvəz veriləcək. Bəli. Bunu, bəli, siz dediniz, əsas bir sualdır. Biz necə edəyə bunu çatdıraq? Yəni bu, öbürü həyatımızda, çünki Ramazan ayından sonra bizim 11 ayımız qarşıda var, yaşayacaq Allah ömür verərsə. Biz necə bunu qoruyaq? Məsələ budur ki, biz həqiqi yoldaşlıq eləməliyik. Bəli. Bu ayına. Bu ayına həqiqi yoldaşlığımız olmalıdır. Əgər bizim bu ayına həqiqi yoldaşlığımız olubsa,
biz şeytan üzərində qələbə sala biləcəyik. Və Ramazan ayının bərəkətlərindən biri də bu idi ki, bizə yaxşı iş görməyə rahatçılıq yaratmışdı, asanlıq yaratmışdı. Bəli. Məsələn, ola bilər ki, biz digər aylarda bu cür rahat yaxşılıq eləyə bilmirik. Amma Ramazan ayında rahat edirik bu yaxşılığı. Bəli. Yaxşılığa meylimiz biraz da artır. Xeyir işləri görməyə meylimiz çoxalır. Bu ayın bərəkətidir. Və bu ayın yoldaşçılığı bizə bunu gətirir, çağırır. Və indi bu bu havanı biz qoruya bilsək, biz bunu özümüzdə saxlaya bilsək, bilək ki, biz nədir? Xoşbaxt olacaq. Digər günlərimizdə bunu saxlaya biləcəyik. Və bilək ki, bunun əsas yollarından biri Allahdan istəməkdir. Bəli. Allahdan tofiq istəməkdir bunun üçün. İndi əməllər eləyəcək, o öz yerində. Təbii ki. Amma birinci, Allahdan bunu biz istəməliyik. Baxın, filosofların bir qaydası var. Belə bir söz deyirlər. Deyirlər, insan nəyi istəsə və nəyi sevsə, o istəyə görə həmin şey əlçatan olacaq. Nəyi istəyir və sevirsə, həmin o şey əlçatan olacaqdır. Bu çox, həqiqətən, yaxşı bir sözdür. Bəzən o elmi kəşflər, müəyyən kəşflər bu sözün üstündə qabağa gedib. Və bizdə də bu var. Biz Allahdan istəyək ki, Allah bizi bu qazandığımızla, bu qazandığımız savabları, bu qazandığımız mənəviyyəti qorumağı istəyək ya bunu. Bəli. İstəyək və sevək. Həqiqi mənada istəyək, qəlbən istəyək. Bəli, istəyək və sevək. Bu mühüm məsələdir. Hətta baxın, bu deyə-deyə bəzi ayələr adamın yadına gəlir. Baxın, Quran-ı Kərimdə Allah Peyğəmbərinə ki, Əhl-i Beyt əleyhissalam barəsində bir ayədə nə deyir? Deyir, qul la əsəlukum əleyhi əcrən illəl məvəttətə fil qurba. Deyir ki, mən bu yaxşı elədiyim işlərin müqabilində yalnız Əhl-i Beytə məvəttət istəyirəm. Bəli. Məhəbbət istəyirəm. Yəni, sevgi işi çox həll edən məsələdir. Baxın, biz əgər Əhl-i Beyt əleyhissalama olan məsələn üçün məhəbbətimiz, ki, məvəttət nəyə deyirlər ki, sevirsənəm, istəyirsən oxşayasan. Bəli. Onlar kimi yaşayasan. İndi biz bu günləri istəyirik Allahdan ki, biz bu əməlləri sevirik. Biz bu cür yaşamağı sevirik. Bizim içərimizdə buna məhəbbətimiz var. Allah bizi bu yolda müvəffəq elə. Və bunu həqiqətən də biz istəsək, mütləq və xüsusən də ibadətlərimizdə bir bazı diqqətimizi özümüzə cəlb edəcək. Və bir dənə də məsələ qoy, deyim, yadıma düşdü. Əlbəttə. İcazənizlə, bir ayədə Allah Quran-ı Kərimdə nə buyurur? Buyur ki, ayə insan bilmirmi ki, Allah onu görünür? Bu çox əsas ayədir. Ayə insan bilmirmi ki, Allah onu görünür? Bu vəziyyətlər. Hər bir addımımızda Allah görür. Hər işimizdə Allah bizi görür. Əgər bunu içərimizdə həll eləyə bilsək, o bir aylarda Allah bizim əlimizdən tutacaqdır, mütləq tutacaqdır. Təşəkkür edirik sizə Kamran bəy. Yekunda bir sual ünvanlamaq istərdiyi verilişimizi xülasəsi olaraq, biz müqəddəs Ramazan ayını, möminlərin, inancıların, bu ayı ehtiramı olanların və bu ayın, necə deyərlər ki, çırağına yığışmış şəxslərin, ətrafına yığışmış şəxslərin bir növ mənəvi vəhdət simvolunu sayı bilərikmi Ramazan ayını? Bəli, ümumiyyətlə, təkcə Ramazan ayı deyil, bütün ibadətlər bizi vəhdətə çağırır. Namazı bizi vəhdətə çağırır. Bəli. Hələ hətta ayətlərdə nə buyurur ki? Buyurur ki, hamılıqla Allahın ipindən yapışın. Və la təfərrəqu. Bəli. Ayrılmayın. Ayrılmayın. Bir yer. Siz bir yerdə olsanız, müvəffəqiyyət tapacaqsınız. Və həqiqətən də bir yerdə olan ibadətlərin savabına baxın. Fərdi ibadətdən çoxdur. Və eyni ilə də bəli, bu Ramazan ayı bizim aramızda, insanlar arasında vəhdət yaradır. Xüsusən də bayram günündə. Bəli. Baxın, biz indi oruç tutanlar məlum məsələ, amma oruç tutmayanlar da bu gündə bayram edirlər. Bəli. Hətta biz xüsusən də məsələn Azərbaycan kimi bölgələrdə, Azərbaycan kimi yerlərdə ki, müxtəlif əqidələr yaşayır, müxtəlif dinlər yaşayır. Belə yerdə biz baxıq, görür ki, bəzən başqa dinlərin də mənsubu gəlib bizdən namaz, Ramazan bayramı kestirir. Bəli, qeyd edirlər. Qeyd edirlər. Və bu elə bir ahav yaradır ki, insan hətta əqidəsindən və dinindən asılı olmayaraq ona da cəlb olan. Nə üçün bu belədir? Bunu deyək, inşallah söhbətimizi tamam edək, bitirək. Çünki Ramazan ayının içərisində və xüsusən sonda bayramında nə var? Bir-birinizi gedin yoxlayın. Bəli, baş çəkin. Baş çəkin, bəli. Gedin qəbirləri ziyarət edin. Fitrə zəkatı çıxardın, bəyat edin. Yardımlaşın. Görün, nə gözəl işlər var bu. Ümumi bəşəri dəyərlərdir də bu. Həqiqətən, bəli. Özündə bu bəşəri dəyərləri öz içərisində
yaratdığı üçün, öz üzərində olduğu üçün bu günlər bu bütün hər bir kəsdə mənəvi bir vəhdət yaradır. Bəli. Onun üçün də bəli, Ramazan ayı tam şəkildə deyə bilərik ki, insanlar arasında mənəvi bir vəhdətdir. Həqiqətən də kaş elə bu vəhdətdən yapışıb bütün günlərimizi də nədir, elə vəhdətlə keçirmək nəsibimiz olsun inşallah. Amin inşallah. Təşəkkür edirik sizə gözəl açıqlamalarınıza görə, könül oxşayan məlumatlara görə. İnanırıq ki, tamaşaçılarımız üçün də bu gözəl gündə faydalı olacaq. İnşallah. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizə bir daha minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm mən sizə. Var olasın. Dəyərli izləyicilərimiz, siz İlahi Ziyafət proqramını izləyirdiniz. Mütəal Allah bu Ramazan ayını sonuncu Ramazan ayı qərarı verməsin və növbəti Ramazan ayına qədər bizə tövfiqat inayət etsin ki, əməlimizdə, rəftarımızda, düşüncəmizdə hər zaman Allaha doğru həqiqi və Allah bəyənən addımlarla addımlayaq. Növbəti buraxılışlara dək Allah amanında.